Hər zaman qatıq-qatıq danışmaqla yerlə gündəmə gələn quşduyan Milli Məclisin deputatı Hadıbəd Rəzəpli yenə də ananəsinə sadiq qaldı, yenə quşdadır. Deyir ki, mən Çindən gəlirəm. Orda deyir, nə hey quşaq pulu vermirlər. Hətta deyir, uşağa görə orda pul alırlar, deyir. Hadıbəd Rəzəpli, sənin arvadı, arvadın yaşlıdır. Arvadı istəmirəm. Sənin nəvəni çimizdirəm. Hadbədə Rəcəbli. Çində, Çində belə deyim də, ibtidai və orta təhsil, orta məktəb, yəni 18 yaşına qədər 200 milyondan çox uşaq var. Hadbədə Rəcəbli 200 milyondan çox. Azərbaycanda isə cəmi 2 milyon 500 min uşaq var 18 yaşına qədər. Hə də bu də Rəcəpli quş-quş danışırsan, elə qatıq-qatıq danışma öyrəmsən. Və sənə nəvəni çimizdirim mən. Çimizdirim onu salım mən pastelimə nəvənə. Sən nə vaxta qədər nəslini, nəzəbətini söydürərsənə? Hə? Orda 200 milyondan çox uşaq var. Ona görə hətta əvvələ bir 2 mollda bir qərar qəbul etmişdilər. Orda 3-cü uşağa görə məsələ. Onu da ləğv elədilər. Ləğv elədərolar. 3-cü şağpul almağı artıq 2020-ci ildə ləğv elədilər. Çin əhalisinin sayı 1 milyard 400 minlərdən çoxdur. Azərbaycan əhalisi isə 10 milyondur. Onun 2 milyonu qaçıbdı ölkədən. Yoxdur. Acızlıqdan, səfayətdən başını götürüb qaçıb. Sənin kimi boyn yoğunlar, hadır əzəbli, oturursan, gedib e, Milli Məclisdə o digər qon yoldaşlar, 125 dənə qon yoldaşların kimi bütün günə gedib ostrovsa yatırırsız orada, ayda da 7000, 8000 maaş alırsız orada. Sən sənin nəslində bir kişi yoxdumu Hadir Əzəpli desincə bəstdə də da, da, nəslimizi, nəcəbətimizi söydürdün. Bir ayağın burada, bir ayağın o ayındadır. Sabaprün cəhnnəmə və vasilə olub gedəsən, niyə özünü söydürürsən Hadir Əzəpli, hə? Cəmi 2 milyon uşaq var. Neftdən də sutqa ərzində 200 milyon dollar pul gəlir. Niyə uşaq pul vermisiz Azərbaycanda? Hə? Amma sən elində quşquş -quş danışan ki, əskərin borcu şəhid olmaqdır. Hə? Bəs sənin nəslində, nə zabətində o peisərlər niyə gəlir şəhid olmura? Ha, hə? hə? sənin oğlan nəvən niyə getmədi müharibiyə? Səndən arvadını, arvadı yox, qojadı. Sənin nəvəni, qızını çimizdirəm. Hədir əcəpli, niyə quşquş danışırsan? Niyə özünü söydürsən? Ha? Hə? Nə bel elirsiz? Ay var yoxsuzlar. Ay nəsli xarablar. Niyə uşaq pulun vermirsiniz? O Çindən qaydanda ordakı müsbət şeylər də gəlib deyərdin də burada. Deyərdin ki, orada qazi. Nə demirdin? Ay sənin nə beni çimizdirim, Adrəcəbli. Arvadını, arvadının qızını çimizdirim. Niyə demirdin? Çünki orada gör bir dənə Çində qazilər çıxıb intihar eləyirmi? Və ya uxta şəhadat eləyirlərmi qazilər? Onu gördünmü? Hadir Əcəbli. Sənə gözlə ə hakimət dəyişəndə sənin o nəvən mənnəndir onu kim izdirəcəm özüm